Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Sizlere yeni bürclere uygun ətirlər kolleksiyasını təqdim edirik. Hər bir bürc üçün olan bu möhtəşəm qoxular öz möhtəşəmliyi ilə fərqlənir. Siz də bürcünüzə uygun ətirlərdən istifadə edərək daima diqqət mərkəzində olacaqsınız. Sifariş etməyə tələsin. Herkese salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bürç prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Goç. Asan olmasa da günün ilk yarısında özünüzü mümkün qədər sakit ve mehriban aparmağa çalışın. Bu sizin için çok vacibdir. Təxribatlara təslim olmayın, diginlikleri azaltmağa, kompromislər axtarmağa çalışın. Sürprizlerle dolu məhsuldar gün sizi gözləyir. Dərhal həyata keçirmək istədiyiniz yeni ideyalar, planlar olacaq. İşdə təşəbbüs göstərmək faydalı alınacaq, çoxları sizi mütləq dəstəkləyəcək. Keçmişdə qazanılan bilik və təcrübəniz faydalı olacaq. Əvvəllər peşəkar keyfiyyətlərinizə şübhə edənlər nə qədər yanıldıqlarını başa düşəcəklər. Səyahətlər yaxşı keçəcək. Əgər sizi yaxınlarınız müşayiət edirsə, xüsusilə xoş olacaq. Maraq və müşahidəniz sayəsində çox maraqlı şeylər görəcəksiniz. Bu, indi və yaxın gələcəkdə bir çox problemlərdən qaçmağa imkan verəcək. Həddindən artıq yüklənmənin qarşısını almağa çalışın. Gün əhvalınızı yaxşılaşdıracaq. Bugün siz müsbət əməkdaşlığa və təkliflərə hazırsınız. Onlar sizə fərqli formatda yeni iş təklif edəcək və sizdən dəstək istəyəcəklər. Ətrafınızdakılar tərəfindən sevilirsiniz. Sadəcə gözlədiyiniz səviyyəyə çata bilməzsiniz. Xoş ünsiyyət, effektiv müzakirələr üçün şərait yaranıb. İşdə situasiya normal olacaq. Tələskənlik, tələblər olmayacaq, sürprizlər və gözlənilməz xəbərlər istisna deyil. Günün ikinci yarısında yaşam enerjisi səviyyəsinin yüksək olması ev işlərinin öhdəsindən gəlməyə kömək edəcək. Mühüm məsələnin həllini tapmağa, yaxın ətrafınızdakı insanlarla daha sıx ünsiyyət qurmağa imkan verəcək məlumat alacaqsınız. Axşam saatlarında ciddi məsələ ilə bağlı situasiyada dəyişikliklər olacaq. Gün məsuliyyətli və yorucu işlərin həlli üçün uyğun deyil. İstirahət etməyə çalışın. Qısa bir fasilə nəinki gücünüzü bərpa etməyə, həm də planlarınızı tənzimləməyə kömək edəcək. Yaxın gələcəkdə nə etmək lazım olduğunu başa düşəcəksiniz. Buğa. Günün başlanğıcı olduqca gərgin olacaq. Görüləsi çox iş var, ilk növbədə nəyi həll edəcəyinizi müəyyən edə bilmirsiniz. Planladığınız hər şeyi həyata keçirə biləcəksinizmi? Əlbəttə. Arxayın olun. Bugün nə qədər çətinliklər yaransa da, planlaşdırdığınız işlərdən və başladığınız fəaliyyətlərdən əl çəkməyəcəksiniz. Əzmkarlığınız sayəsində gözlədiyinizdən də yaxşı nəticələr əldə edəcəksiniz. İşdə fikir ayrılıqlarından qaçmaq çətin olacaq. Həmkarlar və işgüzar tərəfdaşlar sizi həmişə düzgün başa düşməyəcəklər, bəzi hərəkətləriniz onlara qəribə görünə bilər. Ancaq hər şey tez bir zamanda düzələcək və münasibətlər tezliklə yoluna qoyulacaq. Sevdiklərinizlə ünsiyyətdən həzz ala bilərsiniz. Sizi sevən insanlar yəqin ki, bugün maraqlı nəsə təklif edəcəklər, sizi ruhlandırmağa çalışacaqlar. Romantik sürprizlər də daxil olmaqla xoş sürprizlər ola bilər. Bunun üçün fədakarlıq və özünə inam tələb olunur. Bunların hər ikisi sizdə var, sizi nigaran qoyacaq, yaxud da ifrat marağınıza səbəb olacaq situasiya formalaşmaqdadır. Mümkün dəyişiklikləri hiss edin, məqsəd və imkanlarınızı real dəyərləndirin. Davranış modelini müəyyənləşdirin. Yaxın gələcəyinizə təsir edəcək seçim zamanıdır. Öz həqiqətlərinizə inanan bir insan olduğunuz üçün ətrafınızdakıların təkliflərinə qulaq asmaq istəməyə bilərsiniz. Uğur əldə etməyi hədəflədiyiniz bir gündəsiniz. Hadisələrə praktiki yanaşmaq sizi çevrənizdə diqqət mərkəzinə çevirəcək, günün ikinci yarısı daha məhsuldar olacaq, səfər, səyahət, ambisiyalarınızı təmin edəcək istənilən planların reallaşdırılması üçün əlverişli zamandır. Yaxın ətrafınızdakı insanlarla münasibətlərdə dəyişikliklər ola bilər, yardım alacaqsınız. Cəsarətli olun və belə də uğur qazanacaqsınız. Çox yaxşı fikirləriniz var, uğur qazanmaq üçün çox cəhd etmək lazım deyil. Şanslısınız və bütün səyləriniz nəticə verir. Bu, sosiallaşmaq üçün əla vaxtdır. Son vaxtlar tez-tez mübahisə etdiyiniz insanlarla belə razılığa gələcəksiniz. Yaxınlarınızla fikir ayrılığı yoxdur. Əkizlər.
asan və maraqlı bir gündür. Əvvəllər yaxınlaşmağa belə cəsarət etmədiyiniz işlərin öhdəsindən tezliklə gələcəksiniz, çox şey gözlədiyinizdən daha asan başa gələcək. Maliyyə məsələlərində çox şanslı olacaqsınız. Maddi məsələlərdən birinin həlli üçün yaxşı zamandır. Bu günlərdə münasibətlərinizi gücləndirmək istəyirsiniz. Ətrafınızdakılarla paylaşacağınız çox şey var gələcəyə baxmaq bacarığınız sayəsində sizi uğur gözləyir. Siz şansınızdan istifadə etməlisiniz. Sizin üçün həssas gündür, günün başlanğıcı faydalı işlər üçün əlverişlidir. Bu zaman gözlənilmədən əvvəllər çətin görünən işlərin öhdəsindən tez gələcək, vacib suallara cavab tapacaqsınız. Bir çox əkizlər əvvəllər öyrəndiklərindən faydalanacaqlar. Bürcün nümayəndələri düzgün qərarlar verəcək, ciddi nəticələrə səbəb ola biləcək səhvlərə yol verməyəcəklər. Günortadan sonra öhdənizə götürdüyünüz hər işdə xüsusilə ciddi olmağa çalışın. Hətta kiçik işlər də həmişəkindən daha çox diqqət tələb edə bilər. Çətin vəziyyətdə qalan sevdiyiniz insana kömək etmək imkanınız olacaq, həmkarlar və ya tanışlardan biri ilə ünsiyyətdə maraqlı informasiya əldə edə bilərsiniz, sifarişçi və ya rəhbərliklə təmaslarda diqqətli olun. Maraqlı ideya və ya effektiv layihəniz yoxdursa, maaşın artırılması ilə bağlı rəhbərliyə müraciət etməyin. Məhsuldar işinizi konkret misallarla nümayiş etdirin, maliyyə durumunuzda pozitiv irəliləyiş ola bilər, yaranan imkanları dürüst qiymətləndirin, axşam saatları qohumlarla görüş, ailə tədbirləri, ev üçün əşyaların alınması üçün yaxşıdır. Qonaqlarla mehriban olun, səxavətli davranın, planlaşdırılmamış alışlar uğurlu olacaq. Nağd pul daxil olacaq, bəzi əkizlər köhnə borclarını ödəyəcəklər, başqalarına kömək etmək üçün yaxşı gündür. Sizə əziz olanlara dəstək olmaq üçün bir yol tapacaqsınız. Yaxınlarınızın rahatlığının və rifahının qayğısına qalacaqsınız. Axşam ailə daxilində xoş hadisələr və gözəl xəbərlər gözlənilir. Xərçəng. Gün içində rahat olmağa çalışın. Günün əvvəlində bəzi xırda problemlər yarana bilər. Səhər başlayacaq pozitiv təmayüllər günün ikinci yarısında daha da güclənəcək. Günün başlanğıcı sevindirəcək, bu dəfə böyük ideyalar və yeni planlar gətirəcək. Bəzi xərçənglər üçün çoxdan arzuladıqları peşəkar imkanlar açılacaq. Çətin, lakin çox perspektivli işlərlə məşğul olmaq, nəyə qadir olduğunuzu göstərmək şansınız olacaq. Ola bilsin ki, faydalı əlaqələr qurulacaq. Zaman keçdikcə emosional fon daha da gərginləşəcək. Günortadan sonra fikirlərinizi toplamaq daha çətin olacaq. Həyəcan və xırda məsələlərə görə narahatlıqlar mümkündür, başqaları ilə anlaşmaq çətinləşəcək. Amma siz yenə də optimist qalacaqsınız, özünüzün və başqalarının əhvalını pozmamağa çalışacaqsınız, özünüz və başqaları barədə çox danışmayın. Alınan xəbərləri süzgəcdən keçirin. Bugün emosiyalarınızda yaşadığınız dəyişikliklər sizə daha müsbət performans göstərəcək. Ətrafınızdakı insanların fikirlərini praktiki olaraq dərk edə bilərsiniz. Araşdırmaçı təbiətinizlə həyatı şübhə altına ala bilərsiniz, cari işdən ayrılmayın, diqqətsiz davranmayın, günün ikinci yarısında maliyyə və emosional təmaslar müstəvisində uğur yaşana bilər. Xoşladığınız işlə məşğul olun. Sərfəli işi seçin, zahiri görünüşünüzdə dəyişikliklər edə bilərsiniz, axşam saatları sakit şəraitdə görüş üçün pis deyil, bəzi xərçənglər gözləmədikləri çətinliklərlə qarşılaşacaqlar. Amma müsbət tendensiyaların təsiri hər saat artacaq. Günün ortasında hər şeyin o qədər də pis olmadığını görəcəksiniz, gün yeni nəsə almaq üçün münasib olacaq. Siz lazım olan hər şeyi tez öyrənir, hətta çətin məsələləri də tez başa düşürsünüz, xoş tanışlıqlar gözlənilir. Bugün dostluq və ya romantik hekayənin başlanğıcı ola bilər. Əslində şanslısınız. Şir. Günün əvvəlində xırda problemlər yarana bilər. Ancaq bu əhvalınızı pozmayacaq. Nəsə plana uyğun getmir. Problem deyil. Siz sınaqdan keçirsiniz. Maliyyə ilə bağlı hər işdə diqqətli olmağa dəyər. Əməliyyatlara və satın almalara tələsməyin, sizin üçün əhəmiyyətli bir məbləği xərcləməzdən və ya ciddi maliyyə öhdəlikləri götürməzdən əvvəl iki dəfə düşünün. Gün qalan sahələrdə əlverişli olacaq. Qavrama gücünüzün ən yüksək olduğu gün. İstəsəniz belə, ətrafınızda baş verən hadisələrə biganə qala bilməzsiniz. Bəzi səyahətlər və yüksək ideallar ön plana çıxacaq.
Yavaş-yavaş həyat keyfiyyətinizi yaxşılaşdırırsınız, diqqətinizi işə və ya məktəbə yönəltsəniz, yaxşı olacaq. Uğur qazanacağınıza əminsinizsə, ilk növbədə hamını çaşdıran problemlərin həllinin öhdəsindən gələcəksiniz. Ev işləri ilə məşğul ola bilərsiniz. Ciddi çətinliklər olmayacaq və vaxtınızı boş yerə sərf etməyəcəksiniz. Etiraf edin ki, qərarlar verməkdən və məsuliyyət götürməkdən qorxmursunuz. Bugün bir çox şirlər məqsədlərinə çatacaqlar, ciddi maliyyə vəsaiti və sərmayə tələb edən planlarınız az deyil, gəlir mənbələrinin sayını artırmağın, onları səbatlı etməyin yollarını arayın. Daha az vaxt sərf edərək işinizin effektivliyini artırın, maraq dairəniz genişlənir. Negativ və pozitiv streslər çoxalacaq, qüvvənizi bərpa etmək və daxili müvazinətə nail olmaq üçün normal istirahət edin, ev işləri ilə məşğul olun, iş yerini nizama salın, axşam saatlarında romantik hisslərə qapılmayın. Yalnız belə olarsa, başqa işlərlə məşğul olmaq, yardımınıza ehtiyac duyan insanlara kömək etmək imkanlarına yiyələnəcəksiniz, dostlarınız gözəl xəbərlər paylaşacaqlar, sevdiyiniz insan sizi xoş sürprizlərlə təəccübləndirəcək. Qız gün çoxlu yeni ideyalar gətirəcək. Onların arasında dərhal həyata keçirə bildikləriniz də olacaq. Bu ideyaları dəstək olmadan asanlıqla həyata keçirə bilərsiniz. Amma sizə kömək təklif edilərsə imtina etməyin. Ayın ən önəmli ciddi günlərindən biridir. Yaxın gələcəkdə başlayacaq mühüm işə indidən hazırlaşmağa başlayın. Ciddi əhval-ruhiyyəyə köklənsəniz, bir çox işlərdə uğur qazanacaqsınız. Xüsusilə səhər saatlarında asan qələbələrə ümid etməməlisiniz. Vəziyyət uğursuz alınacaq, çətinliklər çox güman ki, gözləmədiyiniz yerdə yaranacaq. Lakin zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Günorta ünsiyyət üçün əla vaxtdır. Uğurunuzu intuisiyanıza borçlusunuz, mühitinizlə müsbət qarşılıqlı əlaqə quraraq nəticələrinizə inamla irəliləyirsiniz. Sadə və yığcam işi xoşlayırsınız və işinizi məntiqi çərçivədə şərh edirsiniz. Daha seçici olacaqsınız, ciddi fikir ayrılıqlarının yaranacağından qorxmadan istənilən məsələni müzakirə edə bilərsiniz. Hətta əvvəllər maraqlanmayan insanlar da sizin fikrinizi dinləyəcəklər, ünsiyyət, təmaslar və işlərdə özünüzü məhdudlaşdırmayın. Günün ikinci yarısında təəssürat və məlumat vəd edən işləri unutmayın, poçt qutularını yoxlayın, sizi maraqlı məlumat gözləyir, yazışmalarda səhlənkarlıq etməyin, günün ikinci yarısında imicinizdə dəyişikliklər edə bilərsiniz. Axşam saatlarını dostlarla keçirin, ümumi fəaliyyətlər əlaqələrə fayda verəcək, yaxınlıqda sizin məqsəd və maraqlarınızı bölüşən insanlar olduğu üçün özünüzü şanslı hiss edirsiniz. Dözümlülük və səbr başqalarının uğursuz olduğu yerdə sizə uğur qazanmağa kömək edir. Vəziyyətlərin necə inkişaf etməsindən asılı olmayaraq, planlarınızdan imtina etməyəcəksiniz, hər şey tam olaraq planlaşdırdığınız kimi olacaq. Tərəzi gün istənilən vacib məsələlərdən çox istirahət üçün münasibdir. Bugün diqqətinizi cəmləməkdə çətinlik çəkə bilərsiniz. Tez-tez diqqətinizi yayınacaq. Böyük səhvlər edə və vacib bir detalı gözdən qaçıra bilərsiniz. Amma ətrafınızda həm əməldə, həm də məsləhətlə kömək etməyə hazır olan insanlar var, bu baxımdan çox şanslısınız, gün hər hansı bir ailə tədbiri üçün çox əlverişli olacaq. Emosional yaşam intensivləşəcək. İşlərin gedişatı isə ətraf mühit və əhvaldan birbaşa asılıdır, səhər saatlarından etibarən mümkün qədər az danışaraq, məntiqli və gərəkli mövzularda danışan insanlara qulaq asın. Bir çox maraqlı şeyləri öyrənmək, bəzi vacib məlumatları başqalarından əvvəl əldə etmək şansınız olacaq. Sevgiyə aşiq olan bir təbiətiniz var, dostluq hissləri də sizin üçün önəmlidir. Sevdiyiniz insanın sizinlə bağlı planları var, onu dərhal qəbul etməyə bilərsiniz. İstəyirsinizsə, bir az düşünün. Başqasına da şans verməməlisiniz. Ətrafda baş verənlərə diqqət yetirməyə çalışın, heç nəyi gözdən qaçırmayın. Faydalı tanışlıqlar, insanlarla görüşlər, ünsiyyət sizin üçün yeni peşəkar perspektivlər aça bilər. Gün dostlarla görüş üçün münasibdir, onları öz evinizə dəvət edə və ya ziyarətə gedə bilərsiniz. Kiçik səfərlər yaxşı nəticələnəcək, mənzərənin dəyişməsi sizə xeyir verəcək. Axşam siz və yaxınlarınız üçün vacib olan xoş xəbərlər vəd edilir, məşğul olduğunuzu göstərin. Əks təqdirdə vaxtınız hədər gedəcək, günün ikinci yarısında önəmli kariyerə məsələsini həll etmək şansı var əlaqələr, tanışlıqlardan istifadə edin. Faydalı məlumatı birbaşa yox, dolayı yollarla əldə edə bilərsiniz, təhtəl şüurunuz sizi aldatmayacaq.
İntüisyanıza güvenin, akşam saatleri alışveriş için düşerli zamandır. Qohumlarla, dostlarla ve diğer sevdiklerinizle görüşler hemşe ehvalınızı yükseltecek. Nüfuzlu insanlarla söhbətler zamanı maraqlı təkliflər alabilirsiniz. Yaxın gelecekte siz onların hayata keçirilmesiyle məşğul olabilirsiniz. Əqrəb. Bugün vacib məsələlərin müzakirəsi üçün uğursuzdur. Siz olduqca ciddisiniz, amma ətrafınızdakılar haqqında eyni şeyi deyə bilməzsiniz. Gün işgüzar ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Danışıqlar yaxşı keçəcək, amma onlardan xüsusi bir şey gözləməyin. Çox nüfuzlu insanları dost olaraq qazanmaq şansınız olacaq. Günün ortalarından etibarən sənədlərlə işləmək, dövlət qurumları ilə əlaqə saxlamaq üçün əlverişli dövr başlayacaq. Maliyyə ilə əlaqəli hər işdə intuisiyaya arxalana bilərsiniz, o sizi çətinə salmayacaq. Uğurlu alış və əməliyyatlar mümkündür. Planladığınız iş üçün lazımi dəstəyi alacaqsınız və enerjinizi sizinlə eyni düşünən insanlarla paylaşacaqsınız. İstəkləriniz artdıqca intuitiv qabiliyyətlərinizi özünə inamınızla birləşdirə bilərsiniz. Şəxsi münasibətlər baxımından yaxşı gün olacaq, fikir ayrılıqlarından və mübahisələrdən qorxmaq lazım deyil. Bu səbəbdən də ortaq dil tapmaq olduqca çətin olacaq. Onlarla kiçik işlərlə bağlı danışa bilərsiniz. Eyni zamanda gülməli hekayələr danışa, zarafat edə və əylənə bilərsiniz. Yeri gəlmişkən, sizin yumor hissiniz çoxlarında silinməz təəssürat yaradır. Ayın ən yaxşı günlərindən biridir. Situasiya rəvanlaşır, münasibətlərdə harmoniya yaranır. Təmaslarda müvazinət güclənir, mühüm görüş və ya söhbətə hazırlaşın. Maliyyə məsələlərini həll etmək, pul yatırmaq, kiməsə borc vermək olar, qohumlarınız arasında yardıma ehtiyac duyan insan var, dostlarla təmaslar əhvalınızı yaxşılaşdıracaq, virtual məkanda yeni tanışlıqlar və təmaslar istisna deyil. Səfərləriniz çox yaxşı keçir. Səyahətlər sizə canlı təəssüratlar verməklə yanaşı, maraqlı nəsə öyrənməyə imkan verir. Ox atan. Gün yadda qalan görüşlər və qeyri-adi tanışlıqlarla zəngin olacaq. Bəzi ox atanlar əvvəllər haqqında yaxşı məlumatlar eşitdikləri insanlarla nəinki söhbət edə, həm də onlarla dostluq edə biləcəklər. Yaxşı xəbər alacaqsınız. Mühüm qərarın qəbul ediləcəyi vaxtdır. Mənasız və əsassız ümidlərlə vidalaşın. Yeni layihə və ya münasibətlərdə özünüzü sınağa çəkin. Hadisələri tələsdirmədən yeni formalaşan təmaslara nəzər salın, önəmli məsələlərdə dominant mövqe tutun. Lakin qarşı tərəfin maraqlarını da bilmərə unutmayın. Çox qeyri-ciddi davranmayın və qərar verməyə tələsməyin. Ciddisinizsə gün yaxşı keçəcək. Bəxtinizə güvənməyin. Ətrafınızdakılardan dəstək gözləmək sizi yoldan çıxara bilər. Ətrafınızda sevilən bir insan olmaq tez-tez baş ağrısına səbəb olur. Bugün işgüzar münasibətlərinizlə bağlı hər zamankından daha emosional olacaqsınız. Bir çox ox atanların əzmkarlığa ehtiyacı olacaq, çünki onların istənilən nəticəni dərhal əldə edə bilməsi ehtimalı azdır. Əvvəllər böyük maraqla gördüyünüz işlər darıxdırıcı görünə bilər. Ancaq yenə də diqqət tələb edəcək, buna görə də başladığınız işdən əl çəkməmək daha yaxşıdır. Qeyri-adi tədbirlərdə iştirak etmək, əvvəllər haqqında çoxlu xoş sözlər eşitdiyiniz insanlarla görüşmək imkanınız olacaq. Dostluq və ya romantik bir hekayənin başlanğıcı istisna edilmir. Çoxdan bəri tanıdığınız insanların təkliflərini qulaq ardına vurmayın. Bu xəbərlər maliyyə məsələləri və ya sizin üçün bəzi mürəkkəb və vacib əmlak məsələləri ilə bağlı olacaq. Axşam saatlarında çoxlu yaxşı ideyalarınız olacaq. Onları dərhal həyata keçirmək həmişə mümkün olmayacaq. Bir müddət sonra mütləq planlarınıza qayıdacaqsınız. Darıxdığınız insanlardan xəbərlər alacaqsınız. Oğlaq. Siz enerjili, qətiyyətlisiniz, şəraitin necə inkişaf etməsindən asılı olmayaraq planlarınızdan vaz keçməyin. Ailənizlə görəcəyiniz birgə iş nəticəsində mənəvi həzz duyacaqsınız. Bu günlərdə dərslərinizi sürətləndirməyi və əhatə etdiyiniz bütün mövzuları öz üslubunuzda şərh etməyi hədəfləyirsiniz. Uğur sizi gözləyir, uzun müddətdir öhdəsindən gələ bilmədiyiniz bir işə qayıda bilərsiniz. Rasional olun, aydın və səlis düşünün. İşlərlə münasibətlərdə orijinal yanaşma nümayiş etdirin. Bugün işlər həmişəkindən daha çox vaxt tələb edəcək, gecikmələr mümkündür və köhnə razılaşmaların pozulması istisna edilmir. Vacib məsələlərin həllində yalnız özünüzə güvənmək daha yaxşıdır, çünki hətta sınaqdan çıxmış tərəfdaşlar da sizi ruhdan sala bilər.
diqqətinizi maliyyə məsələlərinə yönəldə bilərsiniz. Uğurlu əməliyyatlar, gözlənilməz maliyyə daxil olmaları ehtimalı var, şəxsi münasibətlərdə təşəbbüskar olmaq yaxşıdır. Gün xoş tanışlıqlar vəd edir. Köhnə əlaqələri bərpa etmək, mübahisə etdiyiniz insanlarla barışmaq üçün də uyğun zamandır. Qeyri-adi iş görərək özünüzlə bahəm, ətrafınızdakıları da sevindirin, ev işlərini yarımçıq qoymayın. Yaxınlarınızın maraqlarını nəzərə alın. Estetik məzmunlu işə başlaya bilərsiniz. Çoxdan bəri almaq istədiyiniz əşya böyük xərcə səbəb ola bilər. Şəxsi münasibətlərdə diqqətin formal izharı mühüm rol oynayır. Yardım və dəstəyə daha çox kimin ehtiyac duyduğunu müəyyənləşdirin. Yalnız bundan sonra rol bölgüsünə başlayın. Bugün uğur qazanacaq və bunun üçün çox cəhd etməli olmayacaqsınız. Gün planlar qurmaq üçün əladır. Güclərinizi düzgün qiymətləndirirsiniz. Ətrafınızdakıların nə edəcəyini və hadisələrin necə inkişaf edəcəyini təxmin edirsiniz. Xoşbəxt təsadüflər gözlənilir. Bu təsadüflər sayəsində pozduğunuz üçün peşman olduğunuz münasibətləri asanlıqla bərpa edə bilərsiniz. Dolça. Bugün məhsuldar gün deyil. Amma yenə də kifayət qədər uğurlu olacaq. Planlaşdırılan hər şeyə nail olmaq həmişə mümkün olmayacaq. Çalışdığınız kollektivdə qəfil xəbərlər ola bilər. Yaranmış imkanlar və ya malik olduğunuz potensialdan yararlanaraq davranın. Narahat gündür. Çoxlu söhbətlər olacaq, uzun mübahisələrdən qaçmaq, sizin üçün çox maraqlı olmayan məsələləri müzakirə etmədən keçinmək çətin olacaq. Ətrafınızdakı insanlar işlərinizi həmişəkindən daha tez-tez qarışa, bəzən sizi əsəbləşdirə və qəzəbləndirə bilərlər. Zülmedici fikirlərə nifrət etsəniz də, işlədiyiniz insanlara da eyni münasibəti göstərirsiniz. Görüşdüyünüz insanların sizə verəcəyi üstünlüklərə əhəmiyyət verməlisiniz. Bugün işinizi sürətləndirməlisiniz, bununla belə təmkininizi qoruyacaqsınız, mənfi emosiyalara qapılmayın və heç kimlə mübahisə etməyin. Bugün sənədlərlə bağlı istənilən iş xüsusilə yorucu görünəcək. Ancaq təxəyyül və yaradıcılığın tələb olunduğu yerdə tez bir zamanda işlərin öhdəsindən gələcəksiniz və yaxşı nəticələr əldə edəcəksiniz. Baş verənlərin axarında dayanıqlı olmaq üçün maksimum səylə çalışın. Uğur və ya irəliləyişlərinizin təsadüflə müəyyənləşdiyi dəyişikliklər zolağına daxil olursunuz. Effektiv çalışan, məntiqli insanlarla təmas qurun. Onlardan nikbinlik və ideyalar ala bilərsiniz. Axşam saatlarında romantikaya meyl ehtimalı var, yeni hisslər yarana bilər. Mövcud təmaslarda yeni ümumi perspektivlər və planlar yaranacaq. Gecikmələr sizin günahınız deyil. Uğursuz təsadüflər, razılaşmaların pozulması, heç kimin gözləmədiyi xırda qanqaraldıcı hadisələr ola bilər. Ancaq ən vacib və təcili məsələlərin öhdəsindən gələcəksiniz. Qalan işlərinizi təxirə salın. Onların da zamanı gələcək, sevdiklərinizlə ünsiyyətdə olmaq sizi xoşbəxt edəcək, qonaq qəbul etmək, evdə tətillər təşkil etmək, sizin üçün əziz olanlar üçün maraqlı tədbirlər təşkil etmək vacibdir. Siz özünüz də gözəl vaxt keçirirsiniz və ətrafınızdakıların əhval ruhiyyəsini qaldırırsınız. Balıq. Günün əvvəlində həyəcanlanmayın, stresə düşməyin, bugün ünsiyyət üçün yaxşı gün deyil, xırda şeylərdən inciyə bilərsiniz. Başqaları sizi dərhal düzgün başa düşmədiyi üçün əsəbləşə bilərsiniz. Amma müsbət tendensiyaların təsiri sürətlə artacaq və əhvalınız yaxşılaşacaq, səhər saatlarından başlayaraq fikir və məramlarınızı qaydaya salın. Prioritetləri müəyyənləşdirin, vədlərinizi yerinə yetirin. Xırda şeylərə görə narahat olmayın. Dinc gün deyil, amma onu pis adlandırmaq olmaz. Yaşadığınız hər şeydən həzz almaq istəyirsiniz və yaradıcı işlərlə təəssürat yaratmağı hədəfləyirsiniz. Güvən hissi həyatınızda önəmli olduğu üçün maliyyə məsələlərində əlaqələrinizi gücləndirməyə diqqət edirsiniz. Diqqəti ən vacib məqsədlərinizə yönəldin, xırda şeylərə diqqətinizi yayındırmamağa çalışın və səyləriniz nəticə verəcək. Tək başına hərəkət etmək daha yaxşıdır və kömək istəsəniz, yalnız uzun müddətdir tanıdığınız insanlara müraciət edin. Köhnə işlərə və layihələrə qayıda bilərsiniz. İndi çox güman ki, onları uğurla şəkildə tamamlaya biləcəksiniz. Yaşam arealını qaydaya salın. İşlərlə bağlı tələskənliyə yol verməyin. Günün ikinci yarısında yaradıcılıqla bağlı işlərdə irəliləyiş olacaq. Yaxınlarınızdan birinin problemini həll edəcəksiniz. Axşam saatları romantik görüş üçün əlverişlidir. Yeni tanışlıq istisna deyil. İntuisiyanıza güvənin. Sizin üçün əziz olanlara diqqət yetirin, bu münasibətlərə fayda verəcək, özünüzü nəzərə çarpacaq dərəcədə yaxşı hiss edəcəksiniz.
Videonu beğenmeyi, kanala abone olmayı unutmayın. İzlediğiniz için teşekkürler.